Salam izleyiciler, yeni bir video ile karşınızdayım. Bugünler sizler için PUBG Mobile'da UC necə satın alınır, epin necə yüklənir, bunun hakkında yeni bir video çekeceğim. Ve PUBG Mobile'a yeni gelmiş UC etkinliği var. Mart ayının 8-dən 31-nə kadar bu devam edəcək. UC alana UC hediye verir. Lap evveler UC istasyonu var idi, onun yerine bunu getirdiler. İlk başta deyim ki, burada 60 UC'dan 36.000 UC'ye kadar paketler var. Bunları satın aldıqca sizə hədiyələr verəcək. Biz ən kiçiklərindən sizə örnəklər verib izahlar edib ardına icraata keçirik. Kampaniyalı səhifələrdən alış-veriş etdiyinizdə 60 UC çəkdiyinizdə səhifə sizə 60 UC verir və buradan da 60 UC-nizi alırsınız. Yəni 1 dollarlıq alış-verişinizdə 3 dollarlıq hədiyəni qazanırsınız. Yəni bunun şərti budur. Əgər siz 600 UC çəksəniz, oradan 120 verir səhifədən, 300 də buradan verir. Yəni toplamda 1080 UC edir və sizlər üçün UC-ni necə çəkirik onun videosuna keçid alaq. UC çəkmək üçün istifadə etdiyim səhifənin adı midasbuy.com-dur. Mən bu səhifədən istifadə edirəm, siz başqa bir səhifələrdən istifadə edə bilərsiniz. Yəni buradan alış-veriş etdiyimə görə mən buranın üzərindən sizə izah eləyəcəm. Yeni qeydiyyat olmaq istəyənlər varsa oturum aça girirlər burada. Oturum açda Facebook hesabı, Google hesabı və yaxud da ki normal bir şəkildə qeydiyyat da ola bilərsiniz. Mən Google hesabı ilə giriş eləyim. Yeni qeydiyyat açıb giriş eləmişsinizsə bu şəkildə olacaq. Əgər siz UC-nizi epin olaraq almışsınızsa Tazminet var burada. Tazminetə gəlirsiniz. Bura yazırsınız kodu. Yox, əgər siz normal şəkildə satın almaq istəyirsinizsə, buradan da seçə bilərsiniz. İlk öncə oyunçu kimliyinizi bura yazmanız lazım dostlar. Bura oyunçu kimliyiniz, yəni oyundakı ID-nizi yazırsınız. Zaten şəkildə də göstərir oyunçu ID-si hardadır. Mən də sizə izah edeyim. Oyunçu ID-si sol yuxarıda şəkiliniz var. Onun üzərinə toxunduğunuzda burada göstərir oyunçu ID-nizi. Mən bura oyunçu ID-mi yazıram. 517 3 dənə 0 84 83. Ona ilə deyirsiniz. Oyundakı eyni adınızdan eynisi burada gəlir. Bu da sizin ID-niz. İndi isə mən buradan UC-ni kredit kartı ilə necə alınır onu sizə izah eləyəcəm. Burada 600 UC var. Üstündə də 120 verir. Satın almaq istəsə bu şəkildə davam edirsiniz. Əgər kartınız varsa burada kredit kartınızın hazır olaraq davam edəcəksiniz. Yoxdursa yenisini əlavə edirsiniz. Mən də hazırda kredit kartı olduğuna görə oradan ödəniş eləyəcəm. Amma mən sizlər üçün ayrıca bunu izah eləyirəm. Ödənişə girirsiniz. Sizdə səhifə bu şəkildə açılacaq. Bura kartınızın üstündəki nömrə, son istifadə tarixi, güvənlik kodu olur. Arxasında CVV yazılır. Burada ad və soyadı yazırsınız. Ondan sonra aşağıya düşürsünüz. Burada ödəmə seçeneği var. Ödəməyə toxunduğunuzda artıq alış-veriş tamamlanır. Ödəniş tamamlandı. Oyunumuza giriş elədiyimizdə artıq görürük ki, UC-miz bura yükləndi və kampaniya olan yerə gedək. Görürsünüz dostlar, burada UC-lər gəldi. 60 UC buradan modifikasyon sandığı şimdi aç garantili və 300 UC-mizi də buradan aldıq. 360 oyun içərisindən bizə hədiyə gəldi. Biz normal şəkildə 600 UC satın aldıq. Səhifənin özü 120 UC verdi və buradan da bizə 360 UC gəldi və toplamında 1080 UC-miz oldu. Bu videoda bu şəkildədir. İnanıram ki işinizə yarayıb. Videomuzu bəyənib paylaşmağı unutmayın.